Bu yaxınlarda bu bizim Alidəmiz, Alidə Mustafayevanın toyu oldu. Alidə kim? İlahi, bu nə biabırçılığı idi? Həyat yoldaşının vəzifəsi var. 2 ildir həyat yoldaşından deməli bu icra başçısı boşanıb. 2 ildən sonra xoşbəxt bir ailə qurmaq istəyir. Mən yorumlara baxdım. Mən dəhşətə gəldim. Niyə? Mən utandım, icazənizlə. Fikrimi kəsməyin, xahiş edirəm. Mən utandım. Mən inanın mənə ki, o qədər ayıb bir o şərh yazanlar, bir o yorumları yazanlar heç utanmırlarmı? Siz nə danışırsınız? Siz nə yazırsınız? Ya adam 2 ildir ki boşanıb həyat yoldaşından. Onun həyat yoldaşının da haqqı var ailə qurmağa. O kişinin də haqqı var ailə qurmağa. Bəli. Bunun vəzifəyə nə aidiyyatı var? Bir. İkincisi, bu qız həyatında ilk dəfə ailə qurur. Onun ikinci, üçüncü evliliyi deyil. İndi istəyibdir ki, onun da ailəsi ki, bir balaca bir məclis olsun. O toya mən getmişdim. Çox belə deyək, az insanlarla bir məclis. Çünki bu qız, hər bir qızın arzusudur ki, vağzalı ilə evindən çıxsın, bəli, gəlin paltarı geyinsin. O kişi də çox sağ olsun ki, o qızın arzusunu yerinə yetiribdir. Əzizlərim, nə istəyirsiniz? Deyirsiniz ki, bu kişi ayrılıbsa, oturub elə dayanmalıdır, yas tutmalıdır, ailə qurmamalıdır cavan adam, bir. İkincisi, niyə biz insanları saxtakarlığa öyrədirik? Niyə biz insanları yalan danışmağa öyrədirik? O kişi də getsin o adını... Adam ailə qurub da, siz adamı məcbur eləyirsiniz ki, gedin hansısa bir siçovulu tutun, o siçovulla qeyri-rəsmi həyat yaşayın, ailə qurmayın. Uşağını atıb adam, yox. Adam uşaqları ilə də münasibəti və ondan sonra hər şey normal, o qadın da sabah ikinci dəfə ailə qura bilər. Bunun nə dəxli var vəzifəyə, işə? Məgər azadlıq, xoşbəxtlik, ailə qurmaq, tək bir kişinin yaşaması bilirsiniz nə deməkdir? Görün, nə qədər əxlaqlı, nə qədər mənəviyyatlı insandır ki, bu insan gedib haradasa siçovul saxlamır. Rəsmi şəkildə ailə qurur, həyat yoldaşını göstərir. Bir xoşbəxt ol yazmaq bu qədər çətindirmi? Mən bir də baxıram, belə işi gücü olan adamların da adamı az qala topa tüfəngə tutacaqlar. Yazıq, keçmiş qaynatasını xəstə eləyirlər, güya ürəyi tutdu, getdi, kişi çıxır, deyir, ay cəmat, nə yazırsınız? Mənim qızımdan 2 il əvvəl boşanıbdır bu. Bu boşanma, evlənmə hər kəsin taleyinə yazılır. Lütfən, biz insanları saxtakar olmağa məcbur etməyək. Bu cür linçlərlə siz sabahları boşanandan sonra hansısa vəzifəsinə, görəvinə görə ailə qurmayacaq neçə-neçə yalancı insanlar yaradırıq. Çünki biz ona məcbur edirik ki, sən yalan yaşa, sən saxta yaşa, sən haradasa siçovul bir dənə saxla, o siçovulla gizli həyat yaşa, siçovul da desin ki, mən özüm işləyib bu villaları almışam, özüm işləyib bu bahalı maşını almışam, mən çalışıram, mən çalışıram. Halal əziyyətimdən. Halal əziyyətimdən tər tökmüşəm mən. Lütfən, xoşbəxtlik arzulayın. Adam əxlaqla, adam tərbiyə ilə, adam əsl qayda qanunla ailə qurub xoşbəxt olmaq istəyir. Heç olmasa, yəni buna bir hörmətlə yanaşaq. Neçə gün idi Könül xanım söz açanda, mən dayana bilmədim bunu dedim. İnanın mənə ki, o toydan mən qorxumdan bir dənə görüntü paylaşmadım. Bilirdim ki, hafta elə şəhərlər olacaq. Adamın xoş gününü də burnundan tökürsünüz. Ayıbdır vallaha, ayıbdır. Amma dörd uşaq atasın. Yəni, o yazanlar da geçsin. Siz boşananda və yaxud da ki, evinizdə kimsə boşananda qoymazsınız evlənsin. Bütün ömrünü o şəkildə davam edərlər. Ayıb, belə baxıram, yaşlı-yaşlı qadınlar, haradasa, nə bilim, qeyri-hökumət təşkilatı və ya nə, elə bil ki, dünya dağılıbdır. Elə bil ki, həyat yoldaşına xəyanət edib. Elə bil uşaqlarını atıb. Elə bil uşaqların alimentini verir. Nə inirsiniz siz? Bəsdirində.